Baş prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsi tərəfindən Kürdəmir rayon icra hakimiyyətində baş vermiş qanun pozuntularına dair aparılan araşdırma nəticəsində cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanıb. Aparılmış istintaqla Kürdəmir rayon icra hakimiyyətinin başçısı Ceyhun Cəfərovun, icra hakimiyyəti başçısının birinci müavini Tacəddin Novruzov, icra hakimiyyəti başçısı aparatının ərazi idarə etmə və yerli özünü idarə etmə orqanları ilə iş şöbəsinin müdiri Natiq Kərimov və icra hakimiyyətinin digər vəzifəli şəxsləri ilə qabaqcadan əlbir olmaq və onlar vasitəsilə rayon ərazisində fəaliyyət göstərən səhiyyə, təhsil və digər dövlət müəssisələrindən, habelə bir sıra özəl müəssisələrdən müxtəlif məbləğdə pul vəsaitlərini, eləcə də dövlətin mənafiyinə ağır nəticələrə səbəb olan mühüm zərər vuran digər qanunsuz hərəkətlər etməsinə əsaslı şübhələr müəyyənləşdirilir. Belə ki, istintaqla həmin şəxslərin birbaşa və icra hakimiyyətinin digər vəzifəli şəxsləri vasitəsilə ayrı-ayrı vaxtlarda rayon ərazisində fəaliyyət göstərən səhiyyə müəssisələrindən ümumilikdə 137 min manat, kommunal müəssisələr kombinatından 58 min manat, rayon ərazisində fəaliyyət göstərən təhsil müəssisələrindən 120 min manat, Azbiyan Məhdud Məsuliyyətli Cəmiyyətindən 71 min manat məbləğdə vəsait rüşvət qismində istəyərək almalarına əsaslı şübhələr müəyyən olunub. İl ərzində iki dəfə 1000 manat, 1000 manat belə həmin layihəyə buna kömək göstəriblər. Həmin şəxslər pulu kimə təhvil verdilər? Birinci müavinə vasitəsilə. Pulun alınması ilə bağlı birinci müavinə göstərir kimi tərəfindən verilir? Mənim tərəfindən. Qeyd edilənlərə əsasən 19 avqust 2020-ci ildə Baş prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsinin əməkdaşları tərəfindən Kürdəmir rayon icra hakimiyyətinin inzibati binasında, habelə rayonun suvarma sistemləri və yaşıllaşdırma idarələri, kommunal müəssisələri kombinatı və Kürdəmir şəhər inzibati ərazi dairəsi üzrə nümayəndəliyində əməliyyat istintaq tədbirləri keçirilib. Görülən tədbirlər nəticəsində həmin şəxslər tutularaq Ceyhun Cəfərov, Tacəddin Novruzov və Natiq Kərimov cinayət məcəlləsi 308.2 vəzifə səlahiyyətlərindən sui-istifadə ağır nəticələrə səbəb olduqda, 311.3.1 rüşvət alma qabaqcadan əlbir olan bir qrup şəxs tərəfindən törədildikdə, 311.3.2 rüşvət alma təkrar törədildikdə və 311.3.3-cü rüşvət alma külli miqdarda törədildikdə maddələri ilə təqsirləndirilən şəxs qismində cəlb edilərək barələrində Binəqədi rayon məhkəməsinin müvafiq qərarı ilə həbs qətimkan tədbiri seçilib. 2015-ci ildən Kürdəmir rayon icra hakimiyyətinin başçısı Ceyhun Cəfərovun tapşırığı əsasən, deməli, kommunal müəssisələr kombinatında hər ay 1500-2000 dəyərində pul vəsaiti idarə müdürlüyünə tapşırmışıq, gətirib abadlıq işləri görmək üçün. Eyni zamanda səhiyyə müdürü 2018-ci ildən doktor səhiyyə müdürü olduğu dövrdə onu tapşırıq vermişik. Abadlıq işləri görmək üçün, rayonda görülən abadlıq işlərini görmək üçün 2000-2500. Axır vaxtlarda cənab başçının tapşırığına əsasən 4 manat dəyərində pul gətirib verib cənab başçıya Ceyhun Cəfərovə şəxsi kabinetində vermişəm. Təhsil şöbəsindən ildə bir dəfə 2017-ci ildən 2019-cu ilə qədər sentyabr-oktyabr aylarında bir dəfə tapşırıq verib, cənab başçı Ceyhun Cəfərov tapşırıq verib, həmin tapşırıq əsasən ildə bir dəfə 35-40 min dəyərində, manat dəyərində pul toplanılır. Ceyhun Cəfərov, Kürdəmir rayon icra hakimiyyətinin başçısı Ceyhun Cəfərov öz otağında vermişəm, oradan 2000-2500 manat dəyərində mənə pul qaytarıb. Xoyr Məhəmməd Əli Atakioğlu, 2019-cu ilin 17-ci oktyabr ayının Gürdəmin Dağın Kabulan Məsələ Kombinatında rəis vəzifəsində çalışmışam, işləmişəm. Hal-hazırda işləyirəm. 2019-cu ilin oktyabr ayından hər ay 2000 manat Zira Hakimiyyət Başçısı birinci mavini Tacəddin Novruzova vermişdir. Tacəddin müəllimə 2000 manat pulu vermişik işimizə qalmaq üçün, vəzifəmizə qalmaq üçün. Mən Sadıq Övəmin Müşrubalı, Kürdəmir rayon yaşıllaşdırma idarəsinin rəisi işləyirəm. İşlədiyim müddətdə icra başçısının tapşırığı ilə birinci mavinin vasitəsi ilə müəyyən məbləğdə, müəyyən aylarda müəyyən məbləğlərdə pul verilib, 500 manat, 1000 manat arası.
Hazırda Kürdəmir rayon icra hakimiyyətinin tabeliyindəki qurumlarda və rayon ərazisində fəaliyyət göstərən digər qurumların fəaliyyətində yol verilmiş qanun pozuntularının araşdırılması istiqamətində istintaq əməliyyat tədbirləri davam etdirilir. İş üzrə təqsirləndirilən şəxslərin dairəsinin dəqiq müəyyənləşdirilərək cinayət məsuliyyətinə cəlb edilmələri və istintaqın nəticəsi barədə ictimaiyyətə əlavə məlumat verilməsi təmin olunacaq. Xəyalə Məmmədova, xəbərlər.